Azərbaycan Ermənistan sərhədinin bərpa edilməsi və mübahisəli ərazilərlə bağlı müzakirələrə ehtiyac var. Məsələ ondadır ki, hər iki ölkə arasında sərhədlər keçən əsrdə bir yox, bir neçə dəfə Azərbaycan torpaqlarının Ermənistana verilməsi ilə dəyişdirilib. Real sərhədlər isə Paris Sülh Konfransı ilə təsdiqlənən xəritələrdir. Bu sözləri Axaraza Global və Regional Təhlükəsizlik Problemləri Mərkəzinin rəhbəri politoloq Qabil Hüseyni Azərbaycan-Ermənistan sərhədinin bərpa edilməsi ilə bağlı aparılan işlər haqqında danışarkən deyib. O bildirib ki, Ermənistanın müstəqilliyi Paris Sülh Konfransının təsdiqlədiyi xəritələr əsasında tanınmalı idi. Stat, müstəqilliyin ilk illərində Azərbaycanın atdığı yanlış xarici siyasi addımlardan bəlkə də ən pisi Ermənistan müstəqilliyini 1918-ci il sərhədləri tanımamaq idi. Dövrün Azərbaycan rəhbərliyi bu tarixi səhvi dərk edə biləcək potensiala malik deyildi. Paris Sülh Konfransında iştirak edən erməni, gürcü və Azərbaycan təmsilciləri nəhayət de yure müstəqilliklərini tanıda bildi. Daha sonra hər üç ölkə rəhbərliyinin imzası ilə regionun siyasi xəritəsi təsdiqləndi. SSR dövründə isə əvvəlcə Zəngəzur, daha sonra bir sıra digər ərazilər Ermənistana verildi. Ermənistan rəhbərliyi hətta Naxçıvan və Qarabağda iddia etməyə başladı. SSR dağıldıqdan sonra müstəqil olan Azərbaycan Sovet dövründə dəyişdirilən və Azərbaycan SSR-in verdiyi heç bir qərarı tanımamalıdır. Çünki bu qərarlar Azərbaycan xalqının iradəsilə deyil, Kremlin əmri ilə verilmişdi. Necə ki, Azərbaycan SSR-i Azərbaycan Demokratik Respublikasının verdiyi qərarları tanımadı, Azərbaycan Respublikası da Azərbaycan SSR-in qərarlarını tanımamalıdır. Sərhədlər Paris Sülh Konfransının təsdiq etdiyi kimi olmalıydı. Statın sonu. Politoloq qeyd edib ki, keçmiş Dağlıq Qarabağın statusu məsələsini yenidən ortaya atanları Azərbaycan Zəngəzur və Göyçəni əhatə edən ərazilərin statusu ilə cavab verməlidir. Stat, Ermənistan-Azərbaycan sərhədinin yenidən bərpa edildiyi bu günlərdə bəzi qüvvələr Ali Başkomandan İlham Əliyevin Müzəffər Azərbaycan ordusunun və xalqımızın iradəsi ilə hərbi yolla alınan torpaqlarımızda yenidən statusu məsələsini dilə gətirir. Ümumiyyətlə, ölkə başçısının dediyi kimi status ola bilməz. Əgər bugün hansısa qüvvələr bu məsələni yenidən qabardacaqsa, Azərbaycan da Zəngəzur Göyçə mahalını əhatə edən ərazilərin statusunu ortaya atmalıdır. Naxçıvanla quru əlaqəmiz yalnız dəhlizlə deyil, tarixi torpaqlarımızın hesabında olmalıdır. Statın sonu. Əziz izləyicilər, əgər kanalımıza abunə olmamısınızsa, videonun aşağısındakı abunə ol düyməsini və zınqrov işarəsini basın. Videonu bəyənməyiniz və şərh yazmağınız bizim üçün önəmlidir.